Bugün Bakıda Teknofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalı başlayıb. 4 gün davam edəcək festivalda iştirakçılara müxtəlif aviaşoular, robot şou, külək tunelində şoular nümayiş olunacaq. Türkiyənin Anadolu Agentliyi, Hürriyyət, Yeni Çağ qəzeti, TRT Haber və s. bu kimi nüfuzlu media qurumları da festivala böyük maraq göstərib və festivaldan rəngarəng fotolar paylaşıblar. Həmin fotolardan bir neçəsini təqdim edirik.